Aziz Sizde vatandaşlar, değerli dostlar, hürmetli hanımlar ve beyler. Bir 10-15 yılından qabaq Azərbaycan Feodal Mahalliyasının üzvlərindən biri mənə qəribə bir söz dedi. Mən onu da tam düzü başa düşmədim. Mənə dedi ki, siz tələsməyin, biraz da gözləyin, tərtər işini Moskva, Rus müstəntiqləri aparacaqlar. Mən düz onda başa düşmədim. Soruşdum ki, nə məsələdir, bu nə deməkdir? Dedi, görəcəksiniz tezliyinə. Bu hakimiyet ona sürüklüyor dedi bu prosesi. Ona göre tertere şaşırmış. Böyle mi olacak? İlham Aliyev istediğine nail olacak mı? Moskva öz istediğine nail olacak mı? Bizim müstəqillik yeniden itecek mi? Elimizden çıkacak mı? Biz halk olarak müstəqillikten imtina edecek mi? Bu artık Azerbaycan halkının seçimidir. Senin mövqeyinden asılı her şey. Ben güzel başa düşürüm ki, bu 30 yıl ərzində sən vətənlər, biz bir yuxu gördük. Ve bizi gece gündüz döydüler. Gece gündüz bizi alçaltdılar. Gece gündüz bizi həbs elədiler, öldürdüler. Vətəndən didərgin saldılar. Ölkədə elə hüquqsuzluq, elə dözümsüzlük şərait yaratdılar ki, sən bir millet olarak müstəqil yaşaya bilməyəcəyinə inanasan, Moskvasız yaşamağın mümkün olmadığına sen inanasan. Amandı, buna inanmayın. Müstəqillik şirin şeydir. Müstəqillik, suverenlik her millete kısmet olmuş. Biz bir ailenin satkınlığına göre, indiki adı söhbət Əliyevlər ailəsindən gelir. Heydərizmin birinci günden Azerbaycan'da apardığı siyasetin məqsədi buydu əsən vətənlər. Bir Allah'ım şahiddir ki, Allah'ım şahid çağırıram. 94-cü ildən başlayaraq, hələ bəlkə də ondan əvvəl 93-cü iyunda dövlət çevrilişi oldu, aləm qarışdı, hələ tam Heydər Əliyev mövqeyini bəlkə bilməmişdi. 94-cü ildən başlayaraq gedin qayıdın arxivlərə baxın, Heydər Əliyev özün bütün çıxışlarında nostalji hisslərindən Moskvanı xatırlayırdı. Onun imkanı o vaxt olsaydı, SSR'ni o vaxt bərpa edirdi o adam. Bu ailə, bu milletin, bu dövlətin her şeyini satdı. Həm Lakin, nə bilim, varın, dövlətin her şeyini satdı. Qürurun, mənliyin, ləyaqətin satdı, tapdaladı. Dədə torpağı satdı, geldi vəzifəyə. Bala torpağı, dədəsinin satdığı torpağı güya geri qaytarıb, hakimiyyətin bərkitməyi istədi. Qurban olum Allah'a, Allah bunu imkan verməyəcək. Hakimiyyət naminə. Hakimiyyət naminə. Harın həyat tərzi keçirmək naminə. Nə bilim, gembol qazanmaq naminə. Bu milletin başına oyun açdı Vatabala, bu ailə, Əliyevlər ailəsi, Heydərizm. Bu da son nəticə. Mən bütün milletimden xahiş edirəm, bu məsələdə hamımız ayaq sayaq olmalıyıq. Qətiyyən imkan vermək olmaz ki, bu sənəd ratifikasiya olunsun. Azərbaycan xalqı öz mövqeyini açıq qoymalıdır ortalığa və bugün o gündür ki, kimin kimliyi bilinəcək. Kim Rusun maşasıdır, kim öz xalqının.